فتوى يجب على زوجات رجال الأعمال أن Bu fətva o qədər biabırçı fətvadır ki, verilişin aparıcısı utandığından oxuya bilmədi. Xülasə bu fətvada belə gəlir ki, iş yerində və digər hallarda yad kişilərlə həmkar olan qadınlar onlarla məhrəm olmaq üçün öz sinələrindən üzr istəyirəm, öz sinələrindən demək onlara süd verməlidirlər və bununla da məhrəm olurlar. Və məhrəm də olanda deyir ki, günah eləmirlər, yəni danışanda rahat söhbət eləyə bilərlər, bir-birinin həmkarlıq eləyə bilərlər idarədə və digər yerlərdə. Məhrəm olanda günah eləyə bilməzlər. Baxın, bu qadın utandı fətvanı oxumağa. Deyir, öz sinəsindən gərək süd versin ki, o kişilərlə məhrəm olsun. اللي بيشتغلوا معايا دول اعمل فيهم ايه سواقين وزملاء والمصورين اعمل ايه Burada isə deyir ki, qadın deyir ki, axı mən nə eləyim, bu qədər dostlar var, bu qədər həmkarlar var, iş yoldaşlarım var, maşın sürücüləri var, yəni mən bunların hamısına necə süd verim, axı necə eləyim bunların hamısına məhrəm olum, necə mən öz sinəmlə bunlara süd verim? Vəhhabi alimi diqqət edin, deyir ki, fətva necədirsə, sən də ona əməl eləməlisən, vəssalam. Əvvəl eləyib qurnan. Əvvəl eləyib qurnan. Fətva necədirsə, sən də ona əməl eləməlisən, vəssalam.